Ermənistan hakimiyyəti silahlı qüvvələrin baş qərargah rəisi Onik Qasparyanı həbs etmək niyyətindədir. Bu barədə Armlur An portalı Ermənistan hökumətinə yaxın mənbələrə istinadən məlumat verib. Silahlı qüvvələrin baş qərargahının hazırki rəisi Onik Qasparyana qarşı cinayət işi başlanılması üçün artıq siyasi göstəriş verilib. Səlahiyyətli orqanlar onu həbs etmək niyyətindədirlər və cinayət işi buna yönəlib deyə nəşr bildirib. Baş qərargahın mətbuat xidməti isə Qasparyanın prezident Armen Sarkisyanın Konstitusiya Məhkəməsinə müraciətindən sonra 8 günlük müddət bitənə qədər vəzifələrini yerinə yetirməyə davam edəcəyini bildirib. Polis isə öz növbəsində müxalifətin İrəvanda keçirəcəyi mitingdə mümkün təxribatlar barədə xəbərdarlıq edib.